Tanınmış Rusiyalı teleaparıcı Vladimir Solovyov üzündə döyülmə izləriylə efirə çıxması sosial şəbəkələrdə müzakirə predmeti olub. Solovyov ilə tam kontakt verilişinin səhər efri zamanı teleaparıcının gözünün altında, burnunda və alnında zərbə izləri açıq aydın görünüb. Bir neçə saat sonra Solovyovla əlaqə saxlayan jurnalistlərin bununla bağlı sualına aparıcı efirə diqqətlə baxın, orada hər şey qaydasındadır deyə cavab verib. O, günorta efirinə çıxanda isə artıq üzündəki həmin izlər qrimlənmiş vəziyyətdə olub. Sosial şəbəkələrdə yayılan məlumatlara əsasən, Solovyovun Kremlin PR ruporu olduğu səbəbindən döyüldüyü bildirilir.